On minlərlə Bakılı buraya, Stalin adına Respublika stadionuna, Leytenant Şimid adına maşınqayırma zavodunun neftçi və Türkiyənin Günəş futbol komandaları arasında beynəlxalq dostluq görüşünə tamaşa etməyə gəlmişdir. Respublika İdman Cəmiyyətləri və Təşkilatları Komitəsinin nümayəndəsi Axundov və Türkiyə İdmançıları nümayəndə heyətinin başçısı Mərmudlu əmin olduqlarını bildirdilər ki, bu yoldaşlıq görüşü Sovet və Türkiyə idmançılarının dostluq əlaqələrini daha da möhkəmləndirəcəkdir. Oyunun elə ilk dəqiqələri göstərdi ki, Türk futbolçuları təhlükəli rəqiblərdir. Onların zəngin beynəlxalq yarış təcrübəsi vardır. Günəş komandasının idmançıları öz yerlərində Macaristanın, Yugoslaviyanın və Çexoslovakiyanın futbolçuları ilə oynamışlar. Havanın çox isti olmasına baxmayaraq, hər iki komandanın futbolçuları yüksək texnika və yaxşı idman hazırlığını nümayiş etdirirlər. Həm Bakılılar, həm də türklər hesabı açmağa cəhd edirlər. Top tez-tez gah bu, gah da başqa komandanın qapısı ağzına gəlir. Lakin hesab oyunun axırına dək açılmır. Hesab sıfıra qarşı sıfır olsa da, tamaşaçılar gərgin idman mübarizəsi şəraitində keçən bu oyundan çox razı qaldılar.